Zaman ömür defterini vereglemey zamanıdı. Dönebilsem layihesinin bu defeki sayında. Onlarla tamaşanın, film ve seriyalların tekrar olunmaz personajı, popüler aktör, emektar artist Elxan Yunis ile sahneye həsr olunmuş ömrün həssas anları qəhrəmanın öz dilindən. Problemlər çox idi. Özümü orada burada xaşlamamaq üçün bir müddət çəkildim kənara. Şöhrət zirvəsinin kölgəsində gizlənmiş qürurlu həyatın həzin hekayəsi. Atam heç vaxt, Allah ölənlərinizə rəhmət eləsin, heç vaxt mənim aktyor olmağımı istəmir. Şənbə günü saat 19:00'da Xəzərdə.